Fövqəladə Hallar Nazirliyinin bir neçə əməkdaşının intim xarakterli video və fotolarının yayılmasında şübhəli bilinən şəxs tutulub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verdi. Bildirilir ki, Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin köməkçisi Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram yükləyərək video və foto çəkiliş həyata keçirib. 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb. Hazırlanmış qanunsuz pornoqrafik materialların 2022-ci ilin avqustunda internet şəbəkələrində yayılmasına səbəb olub. Faktla bağlı Cinayət Məcəlləsinin 3 maddəsi ilə cinayət işi başlanaraq, ibtidai istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə edilib.